Bugün Səbail rayon məhkəməsində hakim Elnur Həsənovun sədrliyi ilə İctimai Palatanın 2 aprel mitingində həbs olunan AHCP fəalları Sahib Kərimov, Arif Alışlı, Babək Həsənov, Zülfüqar Eyvazlı, Müsavat fəalı Elşən Həsənov və bitərəf Elnur İsrafilovun işi üzrə məhkəmə prosesi davam edir. Bugünkü prosesdə şahid polislər dindirilib. Vəkil Yalçın İmanovun sözlərinə görə şahid polislər ziddiyyətli ifadələr veriblər. Buna görə mitingçilərin vəkilləri şahidlər barəsində cinayət işinin başlanması barədə vəsadət veriblər. Bundan əlavə, vəkillər müdafiə tərəfi olaraq aksiyada çəkilmiş fotoların sübut və dəlillər siyahısına əlavə edilməsini istəyiblər. Hakim Elnur Həsənov vəsadətləri təmin etməyib. 2 aprel aksiyacılarının növbəti məhkəmə prosesi avqustun 5-də şahidlərin dindirilməsi ilə davam edəcək. Xatırladaq ki, təqsirləndirilən 6 müxalifət fəalı Cinayət Məcəlləsinin 233-cü İctimai Qaydanın pozulmasına səbəb olan hərəkətləri təşkil etmə və ya bu cür hərəkətlərdə fəal iştirak etmə və 186.1-ci özgənin əmlakını qəsdən məhv etmə və ya zədələmə maddəsi ilə də ittiham olunur. İstintaq materiallarına əsasən 2 aprel mitingi zamanı sözü gedən 6 nəfər əsayişi pozub, polisin tələbinə məhəl qoymayıb, 25 mülki şəxsə və polisə xəsarət yetirib. Eyni zamanda hərəkətdə olan avtobusu dayandırıb, 3 nəfəri qaçırdıb, avtobusa 1325 manat ziyan vurub.